Deyirlər səbr elə, düzələr hər şey. Sus həqiqəti danışma şair, el üçün ağlayan gözündən olur, kiminsə işinə qarışma şair. Bəs necə səbr edim, mən necə susum, dediyim sözlərə qiymət yoxdursa, el içində yüz olsun şanın, şöhrətin, ailənin içində hörmət yoxdursa, çalış ki sirrini vermə dostuna, İndi nə dost qalıb, nə də ki sirdaş. Adam tanıyıram 10 manat üçün, doğma qardaşını sındırıb qardaş. Bu nə zəmanədir, bu nə devirdir, oğul yar sözünlə anadan kesir. Atasın qocalar evinə qoyan, məclisdə atanın sağlığına itir. Fəhlənin maaşın hansı sənadan, fəhlənin maaşın hansı sənadan, məşuqa xərcləyib canan deyirsə, mən necə səbr edim, necə yazmayım, məzlumun haqqını zalım yeyirsə. Ata mülkü üstə qardaş qardaşın, gözünü qırpmadan alır canını, daha düşünmür, dərk eləmir ki, gedəndə aparmır dünya malını. Bildiyim çox şeyi yazmıram hələ, yazdığım həqiqət bu varaqdadır. Oğlan var, ailəsi hər gün ac yatır, kişi öz dəmində kef damaqdadır. Qumara bağlanıb evə gəlməyən, dost-tanış yanında özünü öyür. Evinə aylarla ət almayan kəs evdə ətli yemək davası döyür. Bu həyat belədir, pulun olmasa. Bu həyat belədir, pulun olmasa. Nə dost salam verir, nə də yoldaşın. Elə ki görürlər, biraz imkan var, deyirlər necəsən mənim qardaşım. Bugün səhər gördüm yaşlı bir dayday, əlində kürəklə fəhləli edir. Bəlkə də 60-dan çox idi yaşı, görəm bu zamanə bəs hara gedir. Kənanam, kənanam, həyatda gördüklərimi elə gördüyüm tək sizlərlə böldüm. Bir manat çay pulum vermədiyi üçün dostunu bıçaqla öldürən gördüm. Məzluma, yetimə can deyən insan, gəl ki üzdə deyir, yanmır halına. Cəh dedin həyatda haq yanında olun, nə badə uymuyun dünya malına. Cəh dedin həyatda haq yanında olun, nə badə uymuyun dünya malına.